Salam əziz şagirdlər, bugün sizlerle Riyazət Evi kanalında dersimin 8-ci sinif dersliyindən növbəti mövzumuz ümumiləşdirici tapşırıqlardır. Pifaqor teoremin tətbiqi, Pifaqor teoremi, düzbucaqlı üçbucaq, xüsusi düzbucaqlı üçbucaq haqqında danışdıq, onlara aid məsələlərə baxdıq. İndi isə ümumi olaraq ümumiləşdirici tapşırıqlara baxırıq. Birinci tapşırığımıza baxaq. Aşağıdakı üç bucaqların verilməyən tərəfini bu ədədlərə uyğun sadə Pifaqor üçlüyünü tapmaqla hesablayın. Və bizə göstəriş verilib ki, verilən ədədlərin ortaq bölənini tapın. Baxaq görək nə demək istəyir. Belə bir şəkil verib üç bucaq. Katetləri 15 və x. Hipotenuzu isə 39-dur. Biz bunun verilməyən tərəfini Pifaqor teoreminə tapa bilərik. Amma bizə göstəriş verib ki, verilən ədədlərin ortaq bölənini tapın. Ortaq bölən, yəni əbobunu tapın, belə desək. 15-i 3-ə bölürük. Birinci ədədləri sadə vuruqlarına ayırırıq. 15-i 3-ə bölürük 5, 5-i bölürük 5-ə bölürük 1 dəfə. 39 3-ə bölünür 13, 13 13-ə bölünür 1 dəfə. Əbobu tapan zaman, yəni ortaq bölənini tapan zaman ortaq olan vuruqları seçirik. Yəni bunların ortaq bölənini 3-dür. Məsələn, mən 15-i 3 dəfə azaltsam, onlar 5. 39-u 3 dəfə azaltsam, onlar 13. Əgər bu 3 bucağın tərəfləri 5-13 olsaydı, biz bilirik ki, artıq məsələlərin həllində görmüşük ki, hipotenuzu 13, katetlər, hipotenuz 13 olduqda katetlər 5 və 12-dir. Doğrudan da 5-in kvadratı 25, 12 olsa 12-nin kvadratı 144, eləyə 169, 169 da 13-ün kvadratıdır. Yəni 5-13 olan halda katet 12-dir. Və biz bunları 3-ə bölmüşük də, 3-ə bölmüşük, yəni 5-3-ə vurulub 15 olub, 13-3-ə vurulub 39 olub, demək 12 də 3-ə vurulub 36 olmalıydı. 15-39 olduğu halda digər katetimiz 36-dır. Yəni, ortaq bölən tapmaqla ədədi kiçildib, daha sonra tapa bilərik. Məsələn, növbəti şəkildə İrmi və 52-nin tapaq görək əbobu neçədir? 20-ni 2-yə bölürəm 10, 10-u 2-yə bölürəm 5, 5-i 5-ə bölürəm 1 dəfə. 52-ni 2-yə bölürəm 26-nı 2-yə bölürəm 13, 13-ü 13-ə bölürəm 1 dəfə. Ortaq böləni 2-2, yəni 4-dür. 20-ni 4-ə böləndə 5 düşür, 52-ni 4-ə böləndə 13 düşür. Yəni görürsünüz, 5 və 13 sadə ədədlərdir, sadə Pifaqor üçlüyü. 5-13 olduqda dedik ki, 12 olmalıdır. 12-nin də 4-ə vursaq, olacaq 48. Demək, 20 və 52 ilə hesablasaq, digər katetdə 48 tapmış olaraq biz. Üçüncüdə də yenə 30, x və 78. 30-u 2-yə bölürəm 15, 15 3-ə bölünür 5, 5 5-ə bölünür 1. 78 2-yə bölünür 39, 39 3-ə bölünür 13, 13 13-ə bölünür 1. Ortaq olan 2 və 3-dür, yəni 6. 2 nə üçün asılı 6. 30-u 6 dəfə azaltdıqda 5, 13, yenə x 12 eləyir, demək bu tərəf 72 imiş. X 72 imiş. Daha sonra ikinci tapşırığa baxaq. Belə bir şəkil verilib bizə. Burada hər ikisini A yazıb. Yəqin ki, bu nöqtə B nöqtəsi olmalıdır. Çünki şəkildə ikisinə də A yazıb. Bura 60 dərəcədir. Bu hündürlükdür, çəkilib 90 dərəcə altında. Bura B-dir, bura A-dır. Bura Y verib, bura X verib. Bura isə ümumi S verib. Yəni, X, Y ümumi S verib. Baxaq. Bu bucaq 60-dırsa, söhbət düz bucaqlı 3 bucaqdan gelirsə, bu bucaq 30 dərəcədir.
Burada da bir düz bucaqlı üç bucaq var. Hündürlük çəkilib. Onda bura 90, bura 30-dur, bura 60-dır. Burada 30-dur. Çünki bura 90-dır. 2 dənə düz bucaqlı üç bucaq var. Bir düz bucaqlı üç bucağın içərisində 2 dənə düz bucaqlı üç bucaq var. Birinci şərtdə deyir ki, A bərabər 10 olarsa, yəni bura 10 olarsa, Y və SY-ni tapın. Hündürlük SY-ni və Y-ni tapın. Bura A-dırsa əgər, 90'ın karşısındaki tərəf 10'dursa, 30'un karşısındaki tərəf x, 30 derece bucaq karşısındaki katet hipotenuzun yarısına beraber, yəni 5'dir. 60 derece bucaq karşısındaki katet, yəni sy, o biri katetin 5 kök altta 3 nisbətinə bərabərdir, o deyilir 5 kök altta 3. Tapdıq bunu 5 kök altta 3. Bu 5 kök altta 3, bura 60, bizdə nə istəyir? Y istəyir. 30'un karşısındaki tərəf 5 kök altta 3'dürsə, 60'ın karşısındaki tərəf, yəni Y, bunun kök altta 3 mislinə bərabərdir. Yəni 5 kök altta 3, bir də vurulur kök altta 3'ü, düşür 15. Tapdıq. İkinci de deyir ki, ikinci şərtdə deyir ki, bunları silək. X bərabərdir 8. Bura 8 olarsa, A'nı, B'ni, Y'ni tapın. Baxaq. Bura 8'dirsə, 30'un karşısındaki 8'dirsə, onda 90'ın karşısındaki, yəni A, 8'in 2 misli, 16'dır. Tapdıq buranı 16. B'ni istəyir. Əgər bu böyük üç bucağa baxsaq, 16 30'un karşısında durub. 30'un karşısında duran tərəf 16'dırsa, 60'ın karşısında duran tərəf, yəni B, 16 vurulsun kök altta 3'dür. 16 kökdə 3'dür. 30'un karşısında duran tərəf 16'dırsa, 90'ın karşısında duran tərəf, yəni AB, 32'dir demək. 32'nin yarısı 16 eləyib. Və AB də görürsün iki hissədən ibarətdir. AY və YB. AY 8'dirsə, onda bura 24 imiş ki, yəni Y 24 imiş ki, 8 ilə 24, yəni X ilə Y-in cəmi bizə 32 verib. AB 32-dir. Bizdən də Y-i soruşur, Y 24-dür. Üçüncüyə baxaq, şəkildə verilənlərə görə məhsulların qiymətini tapın deyir. X, Y, 3 kök altta 2, bura 60 dərəcə. Bura onda 30 dərəcədir. 30 dərəcə bucaq qarşısındakı katet 3 kök altta 2-dirsə, 90-ın qarşısındakı 6 kök altta 2 imiş. Onun 2 misli. 60-ın qarşısındakı da 30-un qarşısında duranın kök altta 3 mislinə bərabərdir. Yəni 3 kök altta 2-ni vururuq kök altta 3-ə. Bu deyilir 3 kök altta 6. Məhsulları tapın deyə tapdıq. İkincidə 45. Bura 45-dirsə, bu da 45-dir. Bərabər yanı düz bucaqlı 3 bucaqdır. Bura 12-dir, bura x-dir, bura x-dir. Bura 12-dirsə, əgər 144 bərabərdir x kvadratı, üstə gəl x kvadratı Pifaqor teoremindən yazsaq, x kvadratı bərabərdir 72-yə, x də bərabərdir 6 kök altta 2-yə. Yəni x 12'nin kök altta 2'ye bölünməsindən alınır. Biz bunu da demişdik. Xüsusi düz bucaqlı üç bucaqda hipotenuz katetin kök altta 2 mislinə bərabərdir. Növbəti şəklimizə baxaq. Şəkil belədir. X, X belə bir xətt çəkib. 13. Bura 21, bura isə 11. Heç bir bucaq işarəsi qoyulmuyor. Yəni düz bucaqlı üç bucaq deyil. Baxaq görə burada nə edə bilərik. Bu halda mən bu şəkildən heç bir şey edə bilmirəm. Amma şəklə nəsə bir əlavələr etmək olar. Bu bərabər yanlı üç bucaqdır. Sən mən buradan bu nöqtədən bir hündürlük endirirəm. 90 dərəcə altında. Bilirik ki, bərabər yanlı, bərabər tərəfli üç bucaqlarda təpədən çəkilmiş hündürlük həm tən bölən, həm də mediandır. Əgər bura 21-11 idisə, demək, ümumi neçə idi? 32 idi. 32 idi, çəkdim hündürlüyü, bu nöqtədə 32-ni mən yarı böldüm. 16-sı burada,
11 buraydı. 16 burada. 16 da burada. 11 buraydıysa demek bura kalır 5. 16 burada. 16 da burada. Burada düz bucaqlı 3 bucaqlar var. Bak, bu aradaki balaca 3 bucağa baksaq. 13, 5. Onda bu katet 12'dir. Demek hündürlüğü tapdım 12. Hündürlüğü 12. Məndən x istəyir. Onda bu böyük. Yəni sağdakı 3 bucağa baksa. Sağdakı düz bucaqlı 3 bucağa baksa. O 3 bucağı buradan çəkirəm. Bura 16. Hipotenuz x. O biri katet de 12. X'in kvadratı bərabərdir. 12'nin kvadratı 144. Üstəgəl 16'nın kvadratı 256 eləyir. 400. X de bərabərdir 20'ye. Demek x'ler 20'ye bərabər imiş. Dördüncü tapşırığa baxaq. Düz bucaqlı üç bucağın tərəfləri üzərində qurulmuş yarım dairələrin sahəsini tapın. Bu sahələr haqqında ümumiləşmiş fikir yazın. Baxaq, şəkli çəkirəm. Bura üzərində bir dairə qurub, buranın üzərində bir dairə qurub, buranın üzərində bir dairə qurub. Bura 3'dür, bura 4'dür, bura 5'dir. Bu tərəflər dairənin diametrinə düşür. Əgər yarım dairədirsə, bu dairənin diametridir. Məsələn, birinci dairə desək, ikinci dairə desək, üçüncü dairə desək. Birinci dairə üçün radius, diametr 5-dirsə, radius 2,5-dir. Ümumi dairənin sahəsi pi r kvadratıdır. Yarım dairə olduğuna görə yarısını götürəcək. Pi r kvadratının yarısı. 2,5-in kvadratı 6,25 pi bölü 2. İkinci dairə üçün diametr 4-dürsə, radius 2-dir. Sahə pi r kvadratı 4 bölü 2, 2 pi-dir. Üçüncü də isə radius 3-dür. Diametr 3-dürsə, radius 3-ün yarısı 1,5-dir. Onda sahəmiz pi r-in kvadratı 1,5-in kvadratı 2,25 bölünsün 2. Bu şəkildə hesablanır. Sonra tərəfi A olan bərabər tərəfli 3 bucağın hündürlüyünü tapın. Bərabər tərəfli 3 bucaqdır. Bərabər tərəfli 3 bucaq bütün tərəfləri ve bucaqları bir-birinə bərabərdir. Bucaqlar hamısı 60-60'dır. Bunun hündürlüyünü tapın deyir. Hündürlüyü çəkirəm. Bərabər tərəflidir. Hündürlüyü həm tən böləndir, həm mediandır. Tərəflər A'dırsa, bu həm tən böləndir. Bucağı 30-30 yarıya bölür. Həm də tərəfi A bölü 2, A bölü 2 yarıya bölür. Hündürlüyü haşı tapmağımızı istəyir. Burada bir düz bucaqlı 3 bucaq var. 30 dərəcə bucağın qarşısındakı katet A bölü 2-dir. 90'ın qarşısındakı A'dır. 60'ın qarşısındakı haş o biri katetin. Yəni A bölü 2'nin kök altı 3 misli olmalıdır. A kök altı 3 bölü 2. Tapdıq bunu. Sonra deyir ki, hündürlüyü haş olan bərabər tərəfli 3 bucağın perimetrini tapın. Tapdıq hündürlüyü haş olanda tərəfinə A desək, H bərabərdir. A vur kök altı 3 bölü 2. Buradan A nəyə bərabərdir? A bərabərdir 2 vurulsun, H bölünsün kök altı 3. Perimetri istəyirsə, mənə tərəf lazımdır. Perimetrdə bərabər tərəfi 3 bucaqda 3A'dır. 3 tərəfin cəmi. Yəni 2H böl kök altı 3'ü vururuq 3'ə. Bu 3 ilə də bu kök altı 3 də ixtisar getsə, 2 kök altı 3 H qalar. Altıncı da bize şekil verip rombdu, rombun diagonalı 13'dü, hündürlüğü 12'di. Şekilde verilenlere göre rombun tarafını tapın deyir. Baxaq, bura 12'dirsə, bura 12'dirsə, burada bir düz bucaqlı 3 bucaq var. Bura onda 5'dir. Bura 5. Rombun bütün tərəfləri bir-birinə bərabərdir.
Yəni bura A-dır, bura da A-dır. Bura A-dır, bura da A-dır. Əgər buradan bura qədər 5-dirsə, onda bura qalır A çıx 5. Burada da bir düz bucaqlı üç bucaq var. Hipotenuzu A-dır, katetləri A çıx 5 və 12-dir. Mən bunun üçün Pifaqor teoremini yaza bilərəm. A'nın kvadratı bərabərdir 12'nin kvadratı 144. Üstə gəl A çıx 5'in kvadratını. A kvadratı bərabərdir 144. Üstə gəl A kvadratı çıx 10A. Üstə gəl 25. A kvadratlara gedər sağdan soldan. Qalacaq 10A bərabərdir 144 ilə 25'i toplayanda 169. A da bərabərdir 16 tam onda 9'a. Rombun tərəfini tapın deyir. Tapdım. 16 tam onda 9'dur. Tərəfləri verilən üç bucaqları bucaqlarına görə təsnif edin deyir. 4, 4, 7 veribsə bu bərabər yanın üç bucaqdır. 8, 8, 8 kökdə 2 veribsə bu bərabər yanın düz bucaqlı üç bucaqdır. Katetləri 8'dir. Hipotenuz da kök altı iki mislidir. 20, 15, 21. Bu müxtəlif tərəfli üç bucaqdır. Daha sonra baxaq 8-ci tapşırığa. Şəkildə verilənlərə görə trapesiyanın perimetrini tapın deyir. Perimetr bütün fiqurlarda bütün tərəflərinin cəmidir. Trapesiya 4 bucaqlıdır. Yəni 4 tərəfinin cəmi olmalıdır. Bura 14 mm, bura 16'dır. Bunlar hündürlüklərdir. Bura 9'dur. Bu hündürlüklər 12'dir. Yəni 2 hündürlük də bir-birinə bərabərdir. Bura 14'dirsə, bura da 14'dür. Buradan bir düz bucaqla ayrılır. Bura 16, bura 9 müxtəlif olduğuna görə bu bərabər yanlı trapesiya deyil. Mən buna bərabər yanlı trapesiya deyə bilmirəm. Burada 2 dənə düz bucaqlı 3 bucaq var. Ona əsasən bu hipotenuzları tapa bilərəm. Bu üç bucaq üçün bunun hipotenuzu A desəm, bura B desəm, A'nın kvadratı 144 üstə gəl 81, 225-dir. A da 15-dir. İkinci, B'nin kvadratı bərabərdir. 256 üstə gəl 144, 400 eləyir. Bu B'də 20-dir. 15 və 20. Dokuzuncu tapşırıqda o bir şəkildə 15 və 20-ni tapdıq. Trapesiyanın perimetrini istəyirdi bizdən. Birinə tapdıq 20, birinə tapdıq 15. Bura 14 idi. Bura 16, bura 9, bura da 14'dir. Perimetri onda 20 üstə gəl 15, üstə gəl 14. Burada 16, 14, 9, 39. Toplayanda 20 ilə 15, 35, 49, 49 üstə gəl 39 eləyəcək 8. Perimetri 8. 9-cu da düz bucaq, üç bucaq verib, C bucağı düz bucaqdır və hündürlük çəkib. Bura 4 tam onda 5-dir, bura 7 tam onda 5-dir, bura 10-dur. Bura D nöqtəsidir. AD-nin uzunluğunu istəyir məndən. Burada 7 tam onda 5, 4 tam onda 5. Mən bu hündürlüyü tapa bilərəm. H-ın kvadratı bərabər 7 tam onda 5-in kvadratı çıx 4 tam onda 5-in kvadratı. 7 tam onda 5'in kvadratı eləyir 56 tam %25. 4 tam onda 5'in kvadratı eləyir 20 tam %25. Bunları çıxanda eləyir 36. H da bərabərdir 6. Bura 6'dır. Bura 6'dirsə, burada da bir düz bucaqlı üç bucaq var. Hipotenuzu 10, kateti 6, onda o biri katet 8'dir. 6, 8, 10, Pifaqor üçlüyüdür. Sonra sonuncu 10-cu tapşırıqda belə bir vətər verib bizə çevrədi. Vətərin uzunluğu 12 cm-dir. Bura 8 yazıb.
Uzunluğu 12 cm olan vətərin orta nöqtəsindən çevrənin mərkəzinə qədər məsafə 8 cm-dir. Çevrənin radiusunu tapın. Və bizə göstəriş verib ki, çevrənin radiuslarını çəkib, bərabər yanını 3 bucaqda medianın xassəsini tətbiq edin. Baxaq. 6, 6 bölüb. Çünki işarə qoyub ki, bura bərabərdir. Mən buradan bura qədər, buradan bura qədər bunu birləşdirsəm, 3 bucağı mənə gətirsəm, bax, o 3 bucağı burada çəkirəm. Çevrənin mərkəzindən çevrəyə qədər olan istənilən məsafə radiusdur. Yan tərəflər ikisi də radiusdur. Bərabər yanlı 3 bucaqdır demək. Bərabər yanlı 3 bucaqda hündürlük çəkilibsə, həm mediandır, görürsünüz 6-6 yarıya bölüb, medianın xassəsini daşıyır. Burada 8-dir. Onda burada mən düz bucaqlı 3 bucaqdan yaza bilərəm ki, 6-8-dirsə, R 10-dur. Radiusu 10-dur. Məndən də radiusu istəyir. Dediyi kimi, 3 bucağı çəkdim, bərabər yanlı 3 bucaqda medianın xassəsini tətbiq elədim. Yəni, median həm hündürlükdür, həm tənbələndir. O xassəyə əsasən düz bucaqlı 3 bucaqdan tapdım. Bu bizim sonuncu tapşırığımız idi, ümumiləşdirici tapşırıqlara aid. Növbəti mövzumuz kvadrat tənliklər olacaq.